Salam değerli ve hürmetli izleyicilerimiz, hepinizi salamlayıram. Şehid Anılarına Yardım Fondu kanalında bugün Minare Anacildeyik. Şehid kardeşimizin il mərasimidir. Kanalımızın hüquqi rəhbəri Nurlan Ana da gəlib. Onlar da buradadır. Allah bütün şehidlerimize rəhmət eləsin. Məkanlar cənnət olsun. Allah ailələrinə, yaxınlarına səbir, dözüm versin inşallah. Bugün bax buradan olan bu görüntülərimizi inşallah izleyeceksiniz. Allah bütün şehidlerimizin məqamını uca eləsin. Allah yaxınlarına, ailələrinə səbir, dözüm versin inşallah. Allah rəhmət eləsin. Ha, belə. Bugünkü gündə gəlmişik. İbrahim babamızın il dönümüdür, ikinci il dönümüdür. Kanalımızın adından Minare anamıza başsağlığı vermək üçün buradayıq. Bütün cəmi şəhidlərimizin məkanı cənnət olsun. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Amin. Allah səbir versin ailələrinə. Amin. Amin. Allah səbir versin. Allah rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Amin. Mən də Nurlana qızımın sözünə qulaq olaraq bu günləri burada il dönümdür. Biz de gelmişik ki o il dönümündə iştirak edək və ziyaret edək o şəhid balamızı. Gidin, yavaş yavaş gidin. Belə, değerli izleyicilerimiz, yavaş yavaş gidin. Bəli, değerli Şəhid Analarına Yardım Fondu kanalının izleyiciləri, çəkilişimiz davam edir. İnşallah yavaş yavaş çəkilişimizdə gedişatlardan xəbərdar olacaqsınız Allah qoysa. Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Allah ailələrinə, yaxınlarına səbir, dözüm versin inşallah. Bugün də Minare Anacılın həyətində şəhid qardaşımızın el mərasimində inşallah biz də iştirak edəcəyik Allah qoysa. Allah rəhmət eləsin. Kesin, kesin. Gel lan, gel. Belə, değerli izleyicilerimiz, Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Allah yaxınlarına, ailələrinə səbir dözüm versin inşallah. Biz de görürsünüz şəhid qardaşımızın il mərasimindən olan görüntülərimizi siz değerli izleyicilerimiz üçün təqdim edib göstərdik. Şəhidlərimizin məqamını uca eləsin inşallah. Thank you.
Sağ olun. Allah köməyiniz olsun. Allah canınız sağ olsun. Sağ ol, sağ ol. Allah, Allah sizə əziyyətinizi qəbul eləsin. Çox sağ olun. Bəli, dəyərli və hörmətli izləyicilərimiz, çəkilişimiz davam edir. Gördüyünüz kimi şəhid qardaşımızın el mərasimindən olan görüntülərimiz sizlər üçün hal-hazırda təqdim edilir. Qardaşımızın el mərasiminin çəkilişini siz dəyərli izləyicilərimiz üçün çəkib göstərir. Allah bütün şəhidlərimizin məqamını söyləsin. Allah ailələrinə, yaxınlarına səbir dözüm versin inşallah. Biz bugün, bu gündə şəhid ailələrinin, şəhid analarının həmişə hər zaman yanında olmuşuq. Həmişə də şəhid ailələrinin yanında olacağıq. İstənilən vaxt, istənilən an həmişə, hər zaman şəhid ailələrinin yanında onların rahatlığı üçün əlimizdən gələn hər bir şeyi etməyə hazırıq ki, bugünkü gündə də edirik. Allah bütün qardaşlarımızın məqamını uca eləsin, ailələrinə səbir versin, gözüm versin inşallah. Şəhid analarına yardım fondu kanalı olaraq çəkilişimizə davam edirik. Çəkilişimizi sona qədər izləyin. Şəhid ailələrinə yardım fondu kanalı olaraq yaxın zamanda liderlik məqamına yüksələn və dövlət tərəfindən rəsmi olaraq qeydiyyata alınaraq rəsmiləşdirilən kanalımız və dəyərli izləyicilərimiz. Allah hər birinizdən razı olsun. Hər gün artıq bir ilə yaxındır ki, Bakı vaxtı ilə saat 22:00-dan etibarən canlı yayınımız başlayır. Canlı yayınımıza hər kəs dəvətlidir, buyurub canlı yayınımıza 22:00-dan etibarən qoşula bilərsiniz. Yüksək izləyicilərimizin səyi nəticəsində, hər kəsin göstərdiyi kömək nəticəsində bugün Şəhid Analarına Yardım Fondu kanalı get-gedə tanınır. Azərbaycan üzrə ən uca məqamda olan bir nömrəli kanalımız Şəhid Analarına Yardım Fondu kanalının dəyərli izləyiciləri. Allah hər birinizin canınızı sağ eləsin. Allah hər birinizin köməyiniz olsun. Bugün şəhid ailələrinə, şəhid analarına dəstək olan bir nömrəli kanalımız yenə də öz işindədir, yenə öz işinə davam edir. Allah bütün şəhidlərimizin hər birinin bir daha məqamını uca eləsin. Allah yaxınlarına, ailələrinə səbir, dözüm versin. Allah rəhmət eləsin. Bütün şəhidlər Allah rəhmət eləsin. Amin. Amin. Allah rəhmət eləsin. Məşan cənnət olsun. Allah balalarına dəymesin. Amin. Amin. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Amin. Belə dəyərli hörmətli izləyicilərimiz, Allah hər bir şəhidimizin məqamını uca eləsin. Kişiyi nətərsən? Ama ne yok? Lezzetsa. Yaxşı. Yaxşı mı? Sen düz dur. Sen düz dur, düz dur, düz dur. Yere orada. Yatarsın hocam. Yaxşı mı? Git nenelerle göz. Bak gel kimler gelin. General, what's all about Azerbaijan? I'm here, yes, I have.
3 gün müharibə ki başladı. 3 gündən sonra komandanlığı götürdü. Komandanlığı götürdü əlinə. Azərbaycan ordusuna komandanlığı elədi. Qələbəmizin qanına 50% şəhidlərimiz, 50% da Türk generallarına xidmət oldu. Çəkilişimiz öz qaydasında davam edir və Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən Şəhid Elnur qardaşımızın evinin tikinti işlərini bilirsiniz aparırıq. Xeyriyyəçi Pənah qardaşımız və Çingiz əmimiz tərəfindən evimiz tikilir. Gedirik elə həmin evimizin də indiki vəziyyətini bir görək. Evimizin ilkin vəziyyəti hər kəsə bəyandır. Hər kəs bilir evimizin ilkin vəziyyəti nə vəziyyətdə idi. Hörcüsü yarımçıq qalmışdı. O vəziyyətdə olan bir evi bizim kanal, Şəhid Analarına Yardım Fondu kanalı Pənah qardaşımız, Çingiz əmimiz öz öhdəliklərinə götdülər ki, evimizin işlərini davam etdirəcəyik və şükürlər olsun ki, Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən Şəhid qardaşımızın evinin tikinti işləri başladıldı və maşallah olsun artıq evimizin krişasını görürsünüz tamamən. Yekunlaşıb, həqiqətən çox gözəl, ürək açan bir görüntüdür ki bu. Yarımçıq qalan bir evi kanalımızın xeyriyyəçi qardaşları tikinti işlərini aparırlar və evimizin artıq krişası çox gözəl şəkildə vurulub, yekunlaşıbdır. Allah çox-çox xeyir versin, Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Allah yaxınlarına, ailələrinə səbir, dözüm versin inşallah və evimizin görüntülərini hal-hazırda siz izləyicilərimizə təqdim edirəm, göstərirəm siz izləyicilərimiz. Bax bu gözəl evimizin işlərini görürsünüz. Eynən Şəhid Elmir qardaşımızın evində olduğu kimi evin qarşısında gördüyünüz kimi pləkən 6 var və evin qabaq hissəsində Azərbaycan Respublikasının üç rəngli müqəddəs bayrağı vurulubdur. İnşallah bax buradan işlərimiz də davam edir. Allah hər birinizdən razı olsun. Allah hər bir kəsin köməyində olsun inşallah. Allah razı olsun Çingiz əmimizdən. Allah Çingiz əmimizin bağlı qarşısını açsın. Pənah qalan da Allah canlı can sağlığı versin. Ruzisi qol olsun ki, Şəhid Anaların arxasında belə durub dəstək olur. Bugünkü gündə Elnur balamızın da ruhu şaddır ki, onun yarım qalmış evini bizim kanalımız yenidən bərpə edir. Allahımızın canı sağ olasın. Məkan cənnət olsun cəmi şəhidlərimizin. Allah qazilərimizə də şəfa versin, kömək olsun. Amin. Sözüm bitdi yani. Ayrı danışmaq istəyəniniz, nəsə bu söz olanınız varsa buyurun. Mən də bir şəhid anasıyam. Şəhid balakşı, qaran anasıyam. Allah sizlərdən razı olsun. Allah burada kimin zəhməti keçibsə, Allah ona kömək olsun, Allah ondan razı olsun. Bir şəhid balalar üçün belə şərait qururlar. Allah balalarını sağ canla qismət eləsin. Allah şəhidimizin ruhunu şad eləsin, məkanın cənnət eləsin. Qazılarımıza can sağlığı versin. Ordumuza güc-qüvvət versin. Belə şəhidlər üçün zəhmət çəkən oğulları da Allah həmişə var eləsin. Allah xeyir versin bəzi evimizdən. Günə-gün olsun burada. Elnardan, Gülnar balamızı xeyir işinə gələn inşallah. Allah qoyun başa çatdıraq. Atasın da ruhu şad olsun ki, evlatlarım yekilən qoyun başa çatdıraq. Allah güçün təşkilatçılarına deyilir. Allah pənahı yerlə göy arasında Allah ona ömür versin. Onun balalarının üstündən əskik eləməz. Çingiz qardaşında Allah bağlı qapısını açsın. Ola ki, biz anaların arxasında durur. Bizə belə şərait yaradılır. Allah onları eldən əskik eləməz. Amin. Sənin də Allah balalara qismət eləsin. Məktəbə girsinlər. Sağ
olasın. Her şeyler. Amin. Her işlerin görürsün. Amin. Yaxşı olur. Biz de azalık. Biz de azalık ücretler. Biz de şükür. Cennetin mekanı cennet olsun. Amin. Bizim elimizde ne gelir? Allah bütün şehitlerimiz rehmet. Amin. Ben de Salman Ulaslan anasıyım. Şehir olasın. Allah mekanı cennet olasın. Allah balalarına değmesin. El yolunda getirdi bunlar. Torpağ yolunda. Namus gayret yolunda getirdi. Allah şehitlerimizin mekanı cennet olasın. Gazilerimizin canı sağ olasın. Amin. Prezidentimizin canı sağ olasın. Belə nəticəyi nəticəsində gəlib. Allah kömək olsun onu ərsiyə gətirərim. Fikirlər, qururlar, yaradırlar ki, balaları rahat yaşasın. Çox sağ olun. Allah köməyiniz olsun. Sən də sağ ol, Nəcə, vəziyyətin böyük. Borcumuz, borcumuz. Allah köməyiniz olsun. Belə, dəyərli izləyicilər, səkilişimizə davam edirik evimizin. Gördüyünüz kimi krişası tamam. Yekunlaşıbdır. Yəqin ki, buralarda xatırlayırsınız. Əvvəl işimizin gedişatının çəkilişini təqdim edib siz dəyərli gözəl izləyicilərimizə göstərirdik. Bir indi elə gəlib çəkilişimizi izləyən hər kəs görür ki, həqiqətən işlərimiz dayanmadan, beyləqandan davam edibdir. Allah bütün şəhidlərimizin hər birinin məqamını ucu eləsin. Allah yaxınlarına, ailələrinə səbir, dözüm versin inşallah. Biz də əlimizdən gələn qədər çalışırıq ki, həmişə şəhid ailələrinin, şəhid analarının yanında olaq. Sağ olun. İzləyicilərimizə nə demək istəyirsən? Kommentlərdə nəsə. Sağ olsun izləyicilərimiz. Allah hər birindən razı olsun. Hər birinə buradan xahiş edirəm ki, komment sayımızı artıraq. Yenə komment sayımız azdır. Komment sayımız artsa bizim üçün yaxşı olar. Biz də şəhid ailələrinə öz köməkliyimizi göstərərik. Allah komment yazan izləyicilərimizin canına can sağlığı versin. Əlləri qolları ağrımasın. Çox sağ olsunlar. Mənim də neçə ki canımda can var. Kanalda Pənah Balaman, Çingiz Əminin, Nəcimin yanındayım. Allah köməyiniz olsun. Allah canınız sağ olasın. Belə, dəyərli izləyicilər kommentlərdə gördüyünüz kimi Nurlan ona da bildirdi. Hər kəs fəal iştirak eləsin, hamınız komment yazın. Nə qədər çox bacarsız, bir o qədər çoxlu komment yazmaq lazımdır, kömək olmaq lazımdır. Dəstək olmaq lazımdır. Hər kəs öz dəstəyini, öz köməyini göstərsin. Hamınızı dəstəyə çağırırıq. Hamınızı birliyə, köməyə çağırırıq. Maddi gücü çatan insanlara səslənirəm. Xeyriyyəçi qardaşlara səslənirəm. Allah hamısının köməyində olsun. Hamınız bu gözəl işimizin getməyində dəstək olun. Hamınız köməyinizi göstərin. Aktiv olun, paylaşın, dostlarınızı, tanışlarınızın hamısını şəhid analarına, yardım fondu kanalına dəvət edin. Biz bugün şəhid ailələrinə, şəhid analarına dəstək oluruq. Həmişə şəhid ailələrinin yanındayıq. Nə qədər də canımızda can var, həmişə şəhid ailələrinin yanında olacaq inşallah. Allah bu birliyi bizə heç vaxt çox görməsin. Allah birliyimizi qorusun. Allah dəstək olan, kömək olan bütün hər bir izləyicimizin köməyində olsun inşallah. Allah hamınızdan bir daha razı olsun. Çəkilişimiz davam edir. Çəkilişimizi sona qədər izləyin. Ümid edirəm ki, inşallah, bugünkü bu çəkilişimiz də gözəl baxış nəticəsi əldə edəcək, gözəl komment sayısı əldə edəcək. Hər bir materialımız görürsünüz burada var, sınovları və s. və ilaxır. Hər bir materialımız var və işimiz də öz qaydasında həm Beyləqan rayonunun Kəbirli kəndində. Bax, bunu xatırladırdım. Artıq kriş işimiz tamam yekunlaşır. Digər qalan işlərimiz də yavaş-yavaş gedir. Allah qoysa, Allahın izni ilə evlərimizin açılış videolarını izləməyi Allah bizlərə qismət eləsin. Hər birinizin Allah köməyinizdə dursun. Hər birinizə Allah can sağlığı versin. Fəal olun izləyicilərimiz, çəkilişimiz davam edir.
Xala, Allah verilən insanları qəbul eləsin, əziyyət çəkirsiniz. Allah köməyiniz olsun sizin. Sizin köməyiniz, digər çəkiş eləyirsiniz. Borcunuz. Ömrünüz uzun eləsin. Siz nəsiniz şəhidimizin? Birisi. Birisi. Allah səbrinizi versin. Allah bir daha vaxt verilən bu insanlarınızı qəbul eləsin inşallah. Allah razı olsun. Bəli, dəyərli izləyicilər, çəkiliş devam edir. Və Gülnar balamızdır. Ay Gülnar! Gülnar! Gəl bura Gülnar. Gəl, gəl görün bura. Nə tərsən, nə var, nə yox? Vəziyyətsən. Bir bura bax, qoy izləyicilərimiz səni görsün. Nə demək istəyəm babudan izləyicilərimizə? Allah Çingiz babam bağlı qapısını açsın. Allah Pənaf babaya kömək eləsin. Amin. Sağ ol, ay Gülnar. Caniyəzə də baxsanmı? Hə, bax, videolarınıza da hamısını like ver. Yaxşı, komment yaz. Allah köməyin olsun, Allah səni saxlasın. Bəli, dəyərli izləyicilər, çəkilişimizə qaldığımız yerdən davam edirik. Allah bütün şəhidlərimizin hər birini məqamını ucu eləsin. Allah yaxınlarına, ailələrinə səbir versin, dözüm versin. Bizim də borcumuzdur ki, şəhid ailələrinə, şəhid analarına həmişə dəstək olaq, həmişə şəhid ailələrinə dəstəyində olaq, köməyində olaq. Bizim minari anamız da buradadır. Bütün şəhidlərimizin Allah hər birinin məqamını ucu eləsin, ailələrinə səbir versin. Salam əleyküm. Allah məkanı cənnət eləsin. Allah səbrinizi versin, əbrinizi. Allah şəhidlərimizə rəhmət eləsin, məkanlar cənnət olsun. Allah da oldu eynərinə səbr. Amin Allah, amin. Zahirəm, belə. Allah rəhmət eləsin, cəmi şəhidlərə rəhmət eləsin. Azərbaycan bütün şəhidlərinə Allah rəhmət eləsin. Amin, amin. Belə qarqayonun kəbirli kəndində bizim İbrahim Elnur qardaş. Elnur qardaşları, şəhid Elnur qardaşları ziyarətə gəlmişik. Məclisində oldu, ziyarətində oldu. Allah yerləri cənnət eləsin. Allah rəhmət eləsin. Cəmi şəhidlərə. Canım 3 gün şəhidi var. Allah cəmi şəhidlərə 44 günlük şəhidlərdən söhbət edir. Allah cəmi şəhidlərə rəhmət eləsin. Amin. Onların hesabına deyin ki, bax, bu əmnamanlıq, bu sakitçilik onların, məhz onların hesabına. Elədir. Əlbəttə ki, vətən yolundadır, vətənimizin bütövlüyü uğrundadır, ikinci namus qeyrət uğrundadır. 92-ci ilə nəzər salsa, 92-ci ildə nə qədər qız gəlinlərimiz erməni mənfurlarının əlinə keçdi, gürov getdilər. 70 uşağı, bax o gürov düşən uşaqları dəmir balonlara yığıb, dər aşağı yumaladılar. Bax, bunlar təkrar olmasın, tarixdə təkrar olunmasın deyə, bax, bu 3000 şəhid sinəsini sipər elədi və erməniyə də tutarlı cavab verir. Erməni deyilən o ordunu, 30 ildə topladığı ordunu 44 günə bizim bu şəhid qalılar onu altın üstünə çürürdü və məhvələndi. Bir də erməniyə 50 il. Vaxt lazımdır ki, 50 ilə o ordunu topalaya bilir. Bizim bu 44 günlük şəhidlər erməniləri bu hala qoydu. Allah hamısının yerin cənnətidir. Amin, amin Allah. Şükürlər şəhidlər. Amin, siz də bir şəhid atası kimi istəyərdim öz sözünüzü deyəsiniz. Allah bütün şəhidlərimizin məkanı cənnət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət eləsin. Ölkələri uğrunda, torpaq uğrunda getdilər, namusumuzu, qeyrətimizi qorudular, getdilər. Cavan canların verdilər, devlət üçün, ölkə üçün, gələcəyimiz üçün, Azərbaycanın gələcəyi üçün. Allah səhəbə, gözüm versin. Belə, dəyərli izləyicilər, çəkilişimiz davam edir inşallah. Şəhid Elmir qardaşımızın, İbrahim qardaşımızın elindən olan görüntülərimizi də göstərəcəyik, təqdim edəcəyik, çəkilişimiz hələ ki, qaldığı yerdən davam edir. Allah bütün şəhidlərimizin hər birinin məqamını ucu eləsin, Allah
ailələrinə, yaxınlarına səbir gözün versin. Allah rəhmət eləsin. Mekanı cənnət eləsin. Qala, siz şəhidimizin nəsi? Elə bayaqdan deyirsən çəkmə, çəkəcəm. Yox, mən çəkməsəm. Yox, yox. Bir danış ver, sən şəhidimizin nəsi? Mən şəhidimizin bibisiyəm. Aha. Allah rəhmət eləsin şəhidimizə. Çox yaxşı, mərfətli, qanacaqlı. Böyüyün, kiçiyin yerin bilə. Allah səbir ver. Bacı, siz də şəhid qardaşımızın həyat yoldaşısınız. Hansı şəhidimiz idi? Şəhid İbrahim qardaşımızın. Siz nə deyə bilərsiniz şəhid qardaşımız haqqında? Öz sözlərinizi buyurun, siz də ifadə edin. Özünün arzusu idi şəhiddir. Yəni, özünün arzuladığı zirvədədir. İnşallah oğlu da uzun ömürlü olsun. Gələcək atasına layiq olsun. Atasının arzularını davam elətdirsin. Allah yoldaşıma da rəhmət eləsin. Qaynım övrədə rəhmət eləsin. İkisinin də məqamı şəhiddir. Allah, nə deyim? Hər insana nəsib olmayan bir zirvədədir. Yəqin ki, yaxşı yerdədirlər. Sözsüz. Şəhidimizin neçə övladı var? Bir dənə oğlu var, 3 yaşında. Allah saxlasın. Babasının adında Şürsəldə. Allah saxlasın. İnşallah atasına layiqli bir övlad kimi olsun. Gələcəkdə Allah qoysa nə işləməyini istəyərsə övladınızı? Valla atası istəyirdi polis olsun. Mən istəyirəm, nə yalan deyim, amma özünün həkimliyə maraq var. Nəyi istəsə o, əsas odur. Uzun ömrü olsun, ağıllı uşaq olsun, atası kimi olsun, atasına layiqli. Ümid edirik inşallah siz də bacın. Arzularına çatması üçün əlinizdən nə gəlsin, inşallah eləyərsin. Allah bir daha məkanı cənnət eləsin, Allah səbrinizi versin, hər birinizi. Çox sağ ol, Allah sizə də kömək olsun. Çox sağ ol, çox sağ ol. Habibi, sən şəhidimizin nəyisən? Sən şəhidimizin. Adınız? Allah köməyiniz olsun. Siz şəhid qardaşımız haqqında nə deyə bilərsiniz, necə biri kimi tanımsınız? Gözəl, gözəl xəsiyyətdir, qoxun canlı, onun sonra nətə deyəmi, belə tətərdadırsa. Allah hər kisinə rəhmət eləsin, qardaşın balalarını. Hər kisin balalarını, özünü toxtarsan, balalarına ömür versin. Öz balaları da özü kimi, belə alicənaqlı belə. Amin, amin inşallah. Allah sizlərə də səbir, dözüm versin. Yəqin ki, xəbər eşidəndə biraz ağır xəbər olur. Hə, əlbəttə ağır xəbər. Allah səbir dözüm versin. Dözməkdən başqa çarə yoxdur. Sadəcə Allaha dua eləyib səbir eləmək lazımdır. Həqiqətən nəyin ki? Bizim canımız yarım. Hər birimizin. Mənim canım yarım. Belə baxıram, çox istəmişsiniz. Ən çox istəyirəyəndən. Sürəklərimizə bağlı olsun. Onlar mənim üçün özləki də qadınlar hamısına çox mənim. Allah dözüm versin. Allah səbir versin. Biləm, nə qədər çətin dərd olsa da, amma bir şeydən arxeynik ki, məkanlar cənnətdir. Allah hər adama qismət eləmir o cənnəti. Onlar cənnətdədir. Elədir. Yəni, o məqam elə bir məqamdır. Neynəsən də hər adam yüksələ bilmir. Ən azından ondan bu yaşdan o imtihanı keçdilər. Allah ailələrinə sadəcə səbir versin. İnşallah gələcəkdə müvəqqəti dünyadır. Ahirətdə inşallah şəhid qardaşlarımızla cənnətdə bir yerdə. Allah bizə də o cənnətdən bir yerdən qismət eləsin. O şəhid qardaşlarımızın məqamını görə bilək. Onların ən azından üzünü ahirətdə görə bilək. Borcumuz. Çox sağ olun. Bəli, dəyərli izləyicilərimiz, bu da şəhid qardaşımızın otağıdır. İstədim ki, şəhid qardaşımızın otağını da sizlər üçün göstərim, təqdim edim. Allah bütün şəhidlərimizin məqamını ucu eləsin, ailələrinə Allah səbir, dözüm versin. Bütün şəhid qardaşlarımızın hər birinin məqamı ucu olsun inşallah. Bir daha yaxınlarına, ailələrinə səbir diləyirik, dözüm diləyirik. Ağır dərddir, həqiqətən, amma dözməkdən başqa da çarəmiz yoxdur. Allah hər birinin məkanını cənnət eləsin, inşallah. Bu da şəhid qardaşlarımızın forması, geyimi.
Bəli, dəyərli izləyicilərimiz, şəhid qardaşımızın da dedik, məzarını ziyarət edək. Görürsünüz, bir kəndimizin nə qədər şəhidi var. Hər bayraq bir şəhidlərimizdir. Allah bütün şəhidlərimizin məqamını uca eləsin, ailələrini Allah səbir dözüm versin. Görürsünüz, həqiqətən bir kənddə, Orxan, neçə şəhidi var bu kənd? 17 dənə şəhid bir kənddə. 20 dənə şəhidi var bu kəndin. Allah məkanların hamısını cənnət eləsin. Biz elə dil mərasiminə gəldiksə dedik. Elə qardaşımızın da məzarını ziyarət edik. Sonra gedək, ziyarət etməmiş getməliyik. Hər birinin məqamı bu cələsin inşallah. Hadi bir eğlenelim özümüze bir tezkini taba bilmiri. Ay babiş Allah tozbağınız ay kadar bana ömür versin. Ay babam. Elur sen ne kadar çok sevdi. Ay babiş sensiz yaşamam. Ay ananı ölsün. Evet ana sağ kurban. Evet ana sağ kurban. Evet bir tanım öyle sevirsiniz yine gözlerim öyle bilirim gelirsin. Ay babiş sağ kurban oğlum. Evet, anan sağ ol kurban. Ay babiş sizi ben de zulümden sağlamıştım. Ay babiş. Evet, anan sağ ol kurban. Evet, anan sağ ol kurban. İkice gün geç gelin diyeyim bak. Anan sağ ol kurban. Ay babiş evlilde kadar normal. Evlilde sensiz yaşamadı. Ay babiş. Senin ekledim çok istiyormuş. Ay babiş o sensiz yaşamadı. Sağ ol kurban oğlum. Belə, dəyərli izləyicilər, hörmətli izləyicilər, bu da kəndimizin digər şəhidləridir, digər şəhid qardaşlarımızdır. Allah hər birinin məqamını ucu eləsin, Allah yaxınlarına. Ailələrinə səbir, dözüm versin inşallah. Bütün şəhid qardaşlarımızın Allah məqamını uca eləsin. Bax, burada şəhid qardaşlarımızın, görürsünüz, bir kəndimizin 20 dənə şəhidi var. Ona görə şəhidlər heç zaman unudulmur, şəhidlər heç zaman unudulmayacaq. Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Allah yaxınlarına, ailələrinə səbir, dözüm versin inşallah. Bu da bizim şəhid qardaşlarımızın xatirəsinə hazırlanmış. Bax, belə tam etlə yerimiz döşənmiş. Belə bir şəhid qardaşlarımızdır ki. İyirmi dənə şəhidi var. Allah bax, bu şəhid qardaşlarımızın hər birinin məqamını ucu eləsin, ailələrinə Allah səbir, dözüm versin. Görürsünüz, bu qədər igid qəhrəman qardaşlarımız vətən uğrunda canını fəda veribdilər, vətən uğrunda şəhidlik məqamına yüksəlibdilər. Hər birisi Azərbaycanın mərd, igid övladlarıdır. Sizlə bugünkü gündə qürur hissi keçiririk, qürur duyuruq. Allah hər birinizin məkanınızı cənnət eləsin, əziz qardaşlar, dəyərli qardaşlar.
Çekilişdə demişdi, mən özüm mənim başçısını daşıma çıxanda həmin oranda. Hə, demişdi ki, mən şəhid olanda mənim sinə daşım qoyulmasın, açıq olsun. Da o şəhidimizdir. Derim Allah bunlar ben nezirimde saklamıştım Allah 15 yıl vermiş o an yuvasında okudum Allah. İndi neler şöyle çapam indi de böyle. Allah torpağınızın sahibi de bu köprülerinizi ödürmesin. Çox ağır görüntü, çox bu qədər analarım, bu qədər ailələrim. Bax, hər bir şəhidimiz bir evin övladını itirməyi deməkdir. Birinci deri o kişiler indi mənim oğluna bir verdiydi. O ilk gece ilə başladılar. Gece gətdir aslında. Mən gece gətirmədim. Dedim yox. Gece. Olursa olur. Görürüz. Deyə bu ikisi mənim oğluna. İki deyə olursa da aşağıda oğluna asayıldı. Kişilər bir gün verirdi. Bu onun sizi yaxşı değil.